Demek Ne ekran, takıklardım? sağ olun, yaxşıyam, yaxşı olasınız. Ekranda testi görürsünüz. Görürüm Görürüm. mənim. Aha. Yani mənim. Aha, əla. Devam edirik. Demek bir dakika, ben burada sen yeniden başlattım. Yaxşı. Benim 113. baktım Necə? beynahı. Çok kere. Hiç ne mənim, hiç ne. Aha. 113. sualı Səidə izah eləsin. Buyur Səidə. Kürün o tayında hündür qovaqların seyrəldiyi yerdə 5-6 qaraltı göründü cümləsində göründü düzəltmə məşğul növdə xəbər şəklində o göründü gördüm. Biraz möhkəm izah elə, ay Səidə. Səsli izah Göründü sadədir, müəllim. Məçhul növdə deyil, qayıdış növdədir. Xəbər göründü. Düzdür, müəllim. mən hələ axırda deyəcəm düzdür, səhvdir. Sən izah elə. Şəklindədir. Göründü. Göründü xəbər şəklindədir, amma sadədir, bir de qayıdış növdədir, səhv etməmişəm. Aha. Peki, kürün tayı, sadə, adi dərəcədə olan sifətdir. Kürün tayı, hündür, sadə, adi dərəcədə olan sifətdir. Düzdür, seyrəldiyi düzeltmeye keçmiş zaman mənalı feli sifətdir. Seyrəldiyi düzeltmem. Düzdü. Müəllim, bu çətin deyil, biraz daha. Niye çətindir? Ne oldu? Biz bir de Mən işte işləyəm. yok, Dünyada sen de istesin. Tümüde sözün tıksırların hamısı işlenmiştir. Kürün otayında hündür olan şeydi. Hamısı işlenmiyip müəllim. Hansılar işlenmiyor? Hündür. Mesela isim var. Ah müəllim burada kürün ha, düz kenda kürün Neydi? bir səhvdir müəllim burada. Bir səhvdir. Aha. Hündür. Sadə adi dərəcədə. Hündür düz sifətdir. Adi dərəcədə olan sifətdir. Aha. Seyrəldiyi. Sadəcə bir də bu dörddə ilişib qalmışam. Seyrəldiyi düzəltmə. Keçmiş zaman mənalı. Səhvdir. Aa müəllim. Dıq Mənalı deyil. dediğim Feili gibi. sifətin keçmiş zaman deyil. Keçmiş zaman mış idi səhvdir. Öyle sahip. Keçmiş Dur bir de Sayıda. keçmiş zaman değil daha. Kesmiş zamanıydı. Sayıda. Böyle. Düz 4 dakika kesin. Təsəvvürlə ki, sənə verilen 90 dakikadan 4 dakikasını bir tane sualın üzerinde atarmısan. Hele de bir şey Axırda yapamadın. da yazabilmeyeceğim ben. Bəli, bəli. Burada ne var ki? Evin tekesin. Bak. Göründü, düzeltme, məhsul növdə, xəbər şəklində olan fiil. Düzeltmədir, xəbər şəklində olan fiildir, şuhudi keçmiş zamandadır. Amma məhsul növdə yox, qayıdış Bəli. növdədir. Kürün sadə, xüsusi, yerli çalda olan isimdir. Doğrudur. Yəni burada kür çayın Bəli. adıdır. Bəli. Hündür, sadə, adi dərəcədə olan sifətdir. Doğrudur. Seyrəldiyi düzeltme kesmiş zaman mənalı feili sifətdir. Seyrəldiyi, orada dığı, deyi, duğu, düyü. Bu feili sifət çəkilçisidir. Özü de keçmiş zaman mənalı feili sifət çəkilçisidir. Mış, mış, muş, müş. Dığı, deyi, duğu, düyü. Bunlar keçmiş zaman mənalı feili sifət çəkilçiləridir. Ama burada yazıb ki, düzeltmədir. Düzeltmə deyil. Seyrəlmək sözü sadədir. Orada sadəcə bir dığı, deyi, duğu, düyü var. Feili sifət çəkilçisi var. Başka herhangi bir leksik çekintisi yoktur. Ona göre o dört. Mənim bir daha sual verə bilərəm. Bu izah edeyim.
5-6 mürəkkəb qeyri-müəyyən miqdar sayıdır. Doğrudur. Qaraltı feildən düzəlmiş adlı kallı isimdir. Qaraltı ismi qara sifətindən qaralmaq feili, qaralmaq feilindən qaraltı ismi düzəlib. Bu doğrudur. Yəni sözün kökü sifət olsa da qaraltı ismi qaralmaq feilindən düzəlib. Amma yazır ki, adlı haldadır. Gəlin görək, həqiqətən adlı haldadır. Qovaqların seyrəldiyi yerdə 5-6 qaraltı göründü. Yəni, nə göründü? Qaraltı göründü. Bəli, adlı haldadır. Cümlədə əsas nit qısalarının hamısı işlənmişdir. Kür isimdir. O tayında o işarə əvəzliyidir. Tayında yenə də isimdir. Hündür sifətdir. Qovaq isimdir. Seyrəldiyi feili sifətdir. Yerdə isimdir. 5-6 saydı. Qaraltı isimdir. Görünüş deyildir. Mən baxıram ki, bu zərf yoxdur. Yəni demək ki, hamısı işlənməyib. Ona görə səhv nə qalır? 1, 4, 6. C variantı. Aydın oldu sənədə. Bəli. Çətin idi. Belə də. Belə də yox e. Sən müəllimsən, evin tikilsin. Sən müəllimsən, sənə heç nə çətin gəlməməlidir. Əsas odur ki, öyrənirsən. İndi xoşuma gəlmədi. Sən 114-ü də izah edəcəksən. Bu hələ Aytən sualını versin. Aytən, nə demək istəyirdin? Buyur. Yox, mənim sualım da verəsə olmadım. Deyəcəkdim ki, dığı, dığı şəkilçisi da acaq edək şəkilçi kimi işləməndə fikirləşdim ki, gələcək məzmunda. Amma sonra öz səhvimizin başa düşdüm ki, yox, mən səhv fikirləşirəm. Aha. Mən elə yeri gəlmişkən deyim, təşəkkürlər. An, ən, indiki zaman mənalı feili sifət şəkilçisidir. Dığı, deyi, duğu, düyü, müş, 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 keçmiş zaman mənalı feili sifət şəkilçiləridir. Ası, əsi, malı, məli, acaq, əcək, bunlar gələcək zaman mənalı feili sifət şəkilçiləridir. Davam edək. 114-ü səhidə izah elə görək. Səhsini izah edirsən, müəllim kimi izah edirsən, sən dil ədəbiyyat müəllimsən. Buyur. Cümlədəki sözlərin morfoloji xüsusiyyətlərinə aid fikirlərdən biri səhvdir. Dəqiq, 14. Dünən axşamdan başlayan yağış yenə ara vermədən yağırdı. Ara vermədən hərəkətin zamanını bildirən bağlamadır. Ara vermədən. Məncə zamanını deyil, müəllim. Səbəbdir. Madan mədən feil bağlaman. Oy, feili bağlamada madan mədən səbəb bildirir. Tərz. Tərz. Bəli, tərzini bildirir. O, demək, B variantına bax. Yağış adlı halda olan düzəltmə isimdir. Yağış yəni adlı haldadır, bəli. Yağmaqdan yağış yaranmışdır, düzdür, düzəltmə isimdir, təkdədir. Yağırdı, indiki zamanda mənim növdə olan feildir və idi hissəcim. Yağmaq feilindən yağır idi, bəli, indiki zamandadır, idi hissəci işlənmişdir. Dünən axşam yenə zaman zərfidir, dünən axşam yenə zaman zərfidir, düzdür, zaman zərfidir. Başlayan indiki zaman mənalı düzəltmə feili sifətdir. Təsdiq edir mənalı başlayan. Bəli, müəllim, biz A variant sifətdir. Tamam, doğrudur. Keçək 115-ci suala. 115-ci sualı Süreyya izah eləsin. Buyur, Süreyya. Həkim xəstənin alnını aramla ovuşdururdu cümləsindəki sözləri morfoloji xüsusiyyətlə bağlı səhv kimi müəyyən edin. Həkim adı qaldı olan isimdir. Kim? Həkim. Bəli, isimdir. Adı qaldadır. Xəstənin yəri qaldı olan isimdir. Təkdədir. Xəstə özü bəli isimdir. Yəri qaldı qəbul etmişdir. Xəstənin Xəstə özü isim deyil, sifətdə amma isimləşib. Hələ bunu de də. Sifət isimləşəndə isim olur, yoxsa elə sifət olaraq qalır? İsim. Yəni sifətdə amma isimləşir, deməli. Yəni isim deyil də sifət.
sifət isimləşəndə isimə, isimə keçir, yoxsa elə sifət olaraq qalır? Sifət qalır, amma deyirlər ki, isimləşib. Morfoloji də isimdir yazılmamalıydı, sifətdir yazılmalıydı. Bəli, bu morfoloji təhlildir. Morfoloji cəhətdən sifətdir. Bəli, amma sintaktik cəhətdən artıq ismin xüsusiyyətlərini daşıyır. Bəli. Bəli, davam elə. İki səhv oldu. Almanın mərkəbə şəkilçi təhsil hal, mənsubiyyət və təhsilik hal şəkilçili isimdir. Xəstənin alnı. Alnı, bəli, mənsubiyyətdir. Alnını nəyi? Həm də şey, təhsilik hal şəkilçisi. Xeyr, məlim, mənsubiyyət vəli təhsilik hal şəkilçisi. Aram zərf lada qoşmadır. Burada lad qoşma deyil, elə? Zərf düzəldən şəkilçidir. Bəli. 2-4 ovuşdururdu qarşılıq birgəlik növdə. 12 zamanda qarşılıq birgəlik növ təsirlidən təsirsiz olurdu. Deyil, ovuşdur nəyi, ovuşdururdu nəyi. Xeyr, bu qarşılıq birgəlik növdə deyil, çünki qarşılıq növ təsirlidən təsirsiz olurdu da mənim. Qarşılıq növ təsirlidən təsirsizdir. Birgəlik növ təsirsizdən təsirsizdir. Təsirlidir. Ona görə bunlara uyğun gəlmir heç biri. Aha, bəs hansı növdədir? Necə mənim? Bəs hansı növdədir? O şey, məlumdat da mənim. Xəstə, həkim ovuşdururdu da. Kim? Bəli. Mənim burada səhv oldu 2-4-5. Doğrudur. Yadında saxla ha. Qarşılıq növ təsirlidən düzəlib təsirsiz olur. Birgəlik növ təsirsizdən düzəlib təsirsiz olur. Keçək 116-cı suala. 116-cı sualı demək, izah eləsin Aynur. Bəli, müəllim, baxıram. Verilən xüsusiyyətlərə uyğun sözü müəyyən edin. Sadə feildir, düzəltmə isimdir, mənsubə şəkilçili isimdir. Kök bir qrammatik şəkilçi və kök bir leksik bir qrammatik söz kimi düşünülə bilər. Qoy baxım. Səsli düşün, səsli düşün. Burada deyir ki, müəllim düzəltmə isimdir. Burada. Burada müəllim bitin. Yox, yox, bitin yox. Burada mənim düzündür də, odur. Aha, necə olur? İzah elə. Məsəl, düzdən yaranıb düzün. Düzətmə isimdir. Mənsubə şəkilçili isimdir eyni zamanda. Məsəl üçün, sənin düzün. Yəni, sən bunu düz demirsən də belə bir şey. Bir qrammatik şəkilçi və kök kimi düşünülə bilər. Həm mənsubiyyə şəkilçisi kimi, həm də ki, leksik şəkilçisi kimi. Məsələn, qabları düzün. Təbii. Olar mı? Bax, düzün deyə bir isim var, düzün deyə bir isim var. Düzün. Yox, yoxdur. Düz sifətdir. Mən nə fikir vəşirəm bir sən? Mənim burada Y variantıdır. Yox, o da deyil. Aynur özü izah edəcək. Aynur. Həmçə variantı deyə məncə burada gülün. Gülün deyə bir isim var. Yox, yoxdur. Bax, tap. Bu bir də baxın. Hər şey, evin tekilsin. Bax, A variantında gəlim. Gəlim deyə bir isim var, yoxdur. Yox, yoxdur. Düzün, düzün deyə bir isim var, çıxdın. Gülün deyə bir isim var, yoxdur, çıxdın. Qaldı B variantında, B variantı. Bunu ikisinin üzərində fikirləş də. Y variantı da mənim onda burada. Bəli. Bax, çəkim qüvvəsi. Çəkim gücü. Burada çəkməkdən düzəlmiş isim olur. Çəkmək feilindən düzəlmiş isim olur. Bir belə düşündüm. Bir də mənim çəkim, yəni mənim kilom, besim mənasında. Orada im, j, mənsubiyyət şəkilçisi olur. Bir də mən çəkim. Əşi, çəkil qırağa bir dəqiqə bu taxılı, mən özüm çəkim. Başa düşdüm.
Bəli, mən başa düşdüm. Mənim bu testin ən asan variantı bilirsiniz necə idi? Mən əslində elə tapdım. Onu şəxslər üzrə işlətdim. Mənsubiyyətdə adicə mənim, sənin, onun olur axı. Heç birinci isim sifət olduğuna baxmam. Ya variantı mənim çəkim. İlk gözümə dəyən söz oldu. O da doğrudur. O da yaxşı yoldur. Yəni ən rahat yoludur. Yoxsa burada məsələn ismin sifətin olduğunu tapsaq vaxt gedir. Amma indi bir dəqiqə gözlə. Sən elə bilirsən ki, o yolu biz bilmirik. Yox, əmin demirəm, bilmirsiniz, siz bilirsiniz. Yox, mən onu məndə deyirəm. Sən onu bilirsən də biz də bilirik. Sadəcə. Sən şagirdə desən ki, bax, şagird, hə, gözlə, heç nə bilmirsən, mənim, sənin qoy tapasın. Ömür bilmirəm. Mənim indi şagirddir. İmtahandan rahat yolunu deyirəm. Şagirdə demirəm, imtahanda. Bunu başa düşdün, yaxşı. Sən şagirdə izah eləməyi öyrən, imtahanda da tapacaqsın. Yaxşı, əmin, birinci imtahandan keçim, sonra şagird deməliyim. Biz deyirdik ki, bu cür əsəbləşməyəcək, ya? Bəli, məlim, oruç deyəm. Yaxşı, günaha girməyim, yaxşı. Səhv də desəm, deyin, düz deyirsiniz, məlim. Sonradan deyərsəm, bunlar səhv idi. Bu gün nəsə, sən mən gələk heçsinə deməyəm. Aha, yaxşı, 117-ci sualı, demək, cənnət işləsin. Buyur, cənnət. Bu səhvləri bilən tək sənsən cümləsindəki sözlərlə bağlı səhvləri müəyyən edin. Bu işarə əvəz edin, mübtədə vəzifəsində işlənin. Müəllim, hansı sualına cavab verir? Təyin vəzifəsində işlənib. Bəli. Bir səhvdir. Sirri isimdir, təsirlik haldadır. Sirri nəyi? Hə, iki düzdür, bilən feri sifətdir. Üç də düzdür, tək qoşmadır. Müəllim, burada bilən sənsən ədaddır, yəni cümlənin təsir gücünü artırıb. Dörd qoşma deyil, dörd səhvdir də. Bəli, orada tək sözünü yalnız təkcə sözlərindən əvəzləmək olur. Bircə, təkcə sənsən şəxs əvəzlidir, xəbərlik şəxsi qəbul edib düzdür. Bir də orada tək sözünü də cümlədən çıxartsaq, yəni bir məna bir şey olur. O dəyişmir, təsir gücü azalır. Ona görə ədaddır. Bəli, bəli. Xoşuma gəldi. Keçək 118-ci suala. 118-i izah edəsin. Demək, daha görək şansı müdavimiz izah edəsin. Sevinç xanım. Bəli, mənim. 118-i izah edə. Bizim güvəndiyimiz adam məhz beləsidir. Cümləsindəki sözlərlə bağlı səhvləri müəyyən edir. Bizim mənsubiyyət şəkilcisi qəbul etmiş şəxs əvəzlidir. Bəli. Güvəndiyimiz feyli sifətdir. Güvəndiyimiz adam. Güvənmək. Bəli, müəllim, feyli sifətdir. Adam adlı halda olan sadə isimdir. Adam adlı halda olan isimdir. Halda olan sadə isimdir. Məhz modal sözdür. Modal sözdür. Modal sözdür. Kəmətin tıxsıqlarına bir şey çatılmaq. 2 dəqiqə gedib artıq. 2 dəqiqə. Məlim, kəmət tıxsıqlarına çatılmaq. Siz iqtidai sizin müəllimisiniz. Azərbaycan dilində itirəcəyiniz 2 dəqiqəni riyaziyyatə həsrləsək çox yaxşı olar. Yaxşı, mən baxım bir dənə. O izah edeyim. Elə sən başdan səhv dedin, bildim ki, tapa bilməyəcəksən. Bax, yazıq. Məhz səhvdir, 5 düzdür, 5 düzdür. Bir dərdə bizim mənsubiyyət şəkilçisi qəbul etmək səbəzliyidir. Bizim adam, bizim adam. Şəxs biz. Cavab nədir? Mən izah edeyim. 1 ilə 4-ü seçirəm, amma nəsə... Bir də sanki kimi gəlir, səhv kimi də gəlir. Yax. Bizim mənsubiyyət şəkilçisi qəbul etmiş şəxs əvəzlidir. Əşəy, elə burada sənə deyir ki, mən səhv deyirəm də, məni səhv kimi götür. Şəxs əvəzlikləri mənsubiyyətə görə dəyişmir. Bizimdəki im birinci şəxsin təkinin mənsubiyyət şəkilçisi yox,
yerli çalışacaksınızdır. Bunu ben ne kadar diyeyim size? Güvendiğimiz feili sıfatdır. Bəli. Dığı deyi, duğu deyi var. Keçmiş zaman mənalı feili sıfatdır. Bəli. Adam adlı kaldı olan sadece. Mən inkar şəkildə əlavə edib tapıram. Məhz modal sözdür. Məhz modal söz yoxdur. O dəqiqləşdirici ədətdir. Elə belə məhz əsl dəqiqləşdirici ədətdir. Beləsidir mənsubiyyət və xəbərlik şəxs şəkilçilər qəbul etmiş əvəzlikdir. Doğrudur. Elə belə işarə əvəzliyidir. Beləsi, si orada mənsubiyyət şəkilçisidir. Beləsidir. Dir üçüncü şəxsin təkinin şəxs sonluğudur. Burada cavab olacaq 1, 4. Hoşuma gəlmədi. 1, 4 mənim. 119'a da bax. Mənim bir dənə də sual, mənim bir dənə sual verim sizə modal sözlə bağlı. Ver. Modal sözdə məncə modal sözü var, müəllim, məncə modal sözü. Bəli. O məncə modal sözünü necə ayıra bilərəm qoşmadan? Yalnız onu həmişə tapa bilmirəm. Məncə modal sözünü qoşmadan ayıra bilmirəm. Əgər oradakı cəcəni qədərlə əvəz eləyə bilirsənsə, qoşmadır. Məsələn, deyirəm ki, sən əminəm ki, sən məncə bilmirsən. Sən Azərbaycan dilini məncə bilmirsən. Yəni, mən qədər bilmirsən. Əgər oradakı cəcənin yerinə qədər qoya bilirsənsə, o qoşmadır. Yəni, mənim qədər bilmirsən. Amma ki, virgül qoyulubsə hər iki tərəfdən, o fikrin mənbəyini bildirən modal sözdür. Bəli, fikrin mənbəyini. Başa düşdün? Tamam, mənim, çox sağ ol. Bəli, mənim. 119-a bax. Oxuyun, müəllim, 119-a. Bəli, sən müəllimsən, səsli düşün, izah elə. Yaxşı, müəllim. Sənin tələbə yoldaşın Gəncədən qayıtmayıb cümləsindəki sözlərlə bağlı səhvləri müəyyən et. Sənin artıq yəlikdir, müəllim, başa düşdüm onu. Şəxs əvəzli yox, yəli əvəzlidir. Nə? Yəni bir dür artıq. Tələb sadə ümumidir. Tələbənin yoldaşı. Sadədir, bəli mənim. Ümumi isimdir. Yoldaşın düzəltmə isimdir. Yəli sadır. Yoldaşın düzəltmə yoldaş, bəli, düzəltmədir. Yəli haldadır. Yoldaşın. Yoldaşın, sənin yoldaşın. Yəli hal müəllim bu. Üç səhvdir. Aha, sonra Gəncədən çıxışlı halda olan xüsusidir. Gəncədən qayıtmayıb. Çıxışlı halda olan xüsusisindir, bəli. Qayıtmayıb feylə bağlamadı. Xeyr, müəllim, qayıtmayıb keçmiş zamandadır, müəllim, bu feyldir. Düzdür, indi cavab nə oldu? Beş. 3-dən 5 müəllim. Yoldaşın deyir yəli haldadır. Xeyr, yoldaşın yəli halda deyil. Bəs hansı haldadır? Onu dedə mənə. Adlı haldadır. Yəni. Niyə? Çünki sənin yoldaşın mənsubiyyət qəbul eləyibdir. Ay yaşa, bunu dedə belə izah elə keçək. Yaxşı. Bəli, mənim. Qayıtmayan feili bağlama deyil, feilin özüdür. İnkar qəbul etmiş feildir. Ib keçmiş zaman şəkildisidir. Bəli, yəni bu xəbər şəklində olan feildir, təsriflənən feildir bu, qayıtmayıb. Aha, 120-ci suala Aytən baxsın. Bəli, mənim. Cümləsindəki səhvi soruşur. Hər kəs bizim dünənki söhbətimizdən danışırdı. Hər kəs qeyri-müəyyən əvəzlikdir, üzdür. Bizim mənsubiyyə şəkilçisi qəbul etmiş şəxs əvəzlikdir. Bizim mənsubiyyə xeyr, iki var, ikinci səhvdir. Burada artıq bizim söhbətimiz üçüncü növdən söz birləşməsidir. Burada bizimdəki mənsubiyyə şəkilçisidir, yerçal şəkilçisidir. İkinci səhvdir. Dünənki düzəltmə zaman zərfidir. Dünənki, burada sifətdir. Ümumiyyətlə, biz demişdik, da ki, də ki, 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 şəkilçilər var ki, bunlar hansı sualına cavab verir. Hətta özü üçüncü növdən söz birləşməsinin daxilində işlənmiş sözdür. Bəli. Söhbətimizdən mənsubiyyət və hal şəkilçiləri qəbul etmiş sadə isimdir. Burada söhbət isimlə, söhbətimiz mənsubiyyət,
Dan dan hal şəkildə söhbətimizdə hal şəkildi, məsubiyyə şəkildi düzdür. Mən indi sadə isim düzəltmə isim olmağına gəlində isə biz bilirik ki, artıq burada məsubiyyə şəkildi və hal şəkildi, qramatik şəkildi olduğu üçün ismin quruluşuna təsir etmir. Deməli, dördüncü sualda düzgündür, sadə isimdir. Bəli. Beşincidə danışırdı, feildir, indiki zamandadır. İndiki zamanda, bilirsən müəllim, feildir, indiki zamandadır. Danışmaq, danışır, danışır idi. O danışır idi. Hə, beş də düzdür, müəllim. Bəli. İndi mən səhv nəyi çıxartdım burada, müəllim? Bir dənə, bir, ikinci sual səhvdir. Bir də üç, iki, üç. Yox, iki, üç, iki, üç, mən üçü də düz izah vermişdim, iki, üç. Bəli. Hoşuma gəldi. Sağ olun, müəllim. Yaxşı. 121-i izah eləsin Süreyya. Bəs belə sözü başqasına dəyərlərimin cümləsindəki sözlərin xüsusiyyətləri bağlı düzgün fikirləri müəyyən edin. Bəs sual ədatıdır. Bəs sual ədatıdır. Belə işarə əvəzidir. Belə sözü, bəli, işarə əvəzidir. Sözü mənsubə şəkilçili isimdir. Belə sözü, nəyi, hal şəkilçili isimdir. Başqasına mənsubiyyət və yönlük hal şəkilçili qəbul etmiş sifətdir. Başqası, başqasına sifətdir, amma isimləşmişdir. Başqası. Aha. Bir dəqiqə mənim. Dörd səhvdir. Dəyərlər, düzəltmə feildir, mi ədatdır. Dəyərlər düzəltmə deyil. Dörd, beş səhv oldu. Bir, üç, bir, iki, üç də doğrudur. Bir, xeyr, üç səhvdir. Məsubiyyə şəkildisi deyil. Tamam, nə oldu? Bir, iki doğrudur. Mənim orada sözü təsir çaldadı. Bəli. Cavab nə oldu? Süreyya. Bir, iki. Bəs beş? Dəyərlər düzəltmə feil. Sadə də düzəltmədir. Düz bilmədim mənim. Sadədir də, nəyin bilmirsən onu? Dəyərlər. Gör orada bir dənə leksik əlisi var. Sözün kökü deməkdir. Y bitişdirici fəaliyyətdir. Ər qeyri-qətli gələcək zaman şəkildisidir. Lər şəxs sonluğudur. Midəki ədatdır. Sual ədatı. 1, 2, 4. 1, 2, düzgün nəri soruşursa elə 1 ilə 2-dir. 1, 2, 4, bəli. 122. 122-ni izah eləsin Aynur. Bəs belə sözü başqasına deyərlərmi cümləsindəki sözlərin xüsusiyyətləri ilə bağlı səhv fikir müəyyən edin. Bəs sual əvəzlikdir, düzdür. Belə sifət deyil, əvəzlikdir. İşarə əvəzlikdir. Necə müəllim? Nə əvəzlikdir? İşarə əvəzlikdir. Aha. Sanıram sözü təsirli halda işlənmiş sadə isimdir, düzdür. Başqasına qeyri-müəyyən əvəzlikdir. Yox, müəllim, burada başqa qeyri-müəyyən əvəzlik deyil, sifətdir. Bəli. Başqa sözü, deyirlər. Ümumiyyətlə, bir sifətdir, bir də qoşma ola bilər. Məsələn, başqa adam, burada başqa sifətdir. Səndən başqa, burada başqa çıxışlıq alatından qoşmadır. Yəni, başqa əvəzlik olmur. Hə, davam elə. Deyərlər xəbərli şəklindədir. Mi sual ədatıdır. Xəbərli şəklində düzdür. Mi də sual ədatıdır. Hə, davam nə oldu? Deməli, səhvlərdir burada indi. İki səhv oldu. Dörd səhv oldu. Bir, hə, iki, dörd. Bəli. Əziz müdavimlər, bununla da sual cavabımız
yekunlaşdı. Dərsimiz yekunlaşdı. Hələ təkrarlamalısınız. İndi inşallah onsuz da təkrarla qayıdırıq da. Təkrarlamalısınız hələ. Demək, dövlət mənim iqtidar sinif üzrə ana dindən sırf o hansı dərslər keçirdi? Elə bir dediyimi. Hamısı. Hamısı. Bu ümumiyyətlə mən əzəldən buna qarşıyam. Nəyə qarşıyam? İqtidar sinif müəllimlərinə bu mövzulardan suallar düşür. Dil ədəbiyyat müəllimlərinə bu mövzulardan sual düşür. Ağzında müəllim deyirsən. Fərq eləməz, iqtidar sinif müəllimidir, yoxsa dil ədəbiyyat müəllimidir, yuxarı sinif müəllimidir, fərq eləməz. Müəllimdirsə, ixtisası üzrə hər bir mövzunu bilməlidir və tədris etməyi bacarmalıdır. O qədər iqtidar sinif müəllimi var ki, bu dəqiqə dövlət qulluğuna tələbə hazırlaşdırır. MİQ-ə tələbə hazırlaşdırır. Niyə? Çünki bütün mövzuları bilir də ixtisası üzrə. Ən azından 4 ildə universitet oxuyursunuz. Yaxşı bir şey deməyim. Yaxşı bir şey yox, elə yaxşıdır. Bunun yaxşıdır məlim. Bəli. Müəllim ixtisası üzrə hər bir mövzunu bilməlidir və tədris etməyə bacarmalıdır. Ona görə də mən neçə ildir bu işləyəm, hər bir tələbəmə bütün mövzuları keçirəm, öyrədirəm. Qoy sənə o mövzudan sual düşməsin, amma sən bilmiş ol. Deməli, Dövlət İmtahan Mərkəzinin birinci hissə, ikinci hissə testləri var. Nə bilirsiniz, aldırmışam sizə. Bu birinci hissədən qaydırıq fonetikanı suallarını işləyəcəksiniz. Aydındır, orfoqrafiya və ortoqrafiya hələ keçmirsiniz. Sadəcə saitlərin növləri, samitlərin növləri, vurğu, bax bunlarla bağlı sualları işləyirsiniz. Tamam. Yaxşı, bəli. Yaxşı təkrarlayırsınız, var. Yaxşı. Oldu. Sağ olun, salamat olun, özünüzdən müğayət olun. Sağ olun. Sağ olun, mənim. Sağ olun, mənim. Sağ olun, mənim.